Axşamınız xeyir. Yanvar ayının 10-unu olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində havanın bəzi yerlərdə yağıntılı olacağı, sulu qar qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Mülayim qərb küləyi gecə və səhər arabir güclənəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvanda temperatur gecə 2-7 dərəcə şaxta, gündüz 1 dərəcə şaxtadan 4 dərəcədək isti arasında dəyişəcək. Şərqi və Qərbi Zəngəzurda hərarət gecə və gündüz 0-5 dərəcə şaxtanı göstərəcək. Göyçə mahalında gecə mənfi 1-3, gündüz 1-3 dərəcə isti olacaq. İrəvanda termometrlər gecə 1-5, gündüz müsbət 3-7 dərəcəni göstərəcək. Qarabağ, həmçinin Daşkəsən Gədəbəydə temperatur gecə və gündüz 3 dərəcə şaxtadan 2 dərəcədək isti arasında dəyişəcək. Qazax, Tovuz, Aksdafada havanın bəzi yerlərdə arabir yağıntılı olacağı, qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Axşam tədricən kəsiləcək. Gecə 0-4, gündüz müsbət 5-8 dərəcə olacaq. Mərkəzi ara rayonlarında havanın temperaturu gecə 0-5, gündüz müsbət 5-9 dərəcə arasında dəyişəcək. Şəki Zaqatala bölgəsində gecə 1-3, gündüz 4-7 dərəcə isti olacaq. Dağlıq Şirvanda termometrlər gecə 0-1, gündüz 1-5 dərəcə istini göstərəcək. Quba Xaçmaz bölgəsində gecə 1-3, gündüz müsbət 3-6 dərəcə olacaq. Lənkəran Astara bölgəsində hərarət gecə 1-4, gündüz 4-8 dərəcə isti arasında dəyişəcək. Bakıda və Abşeron yarımadasında havanın gün ərzində arabir yağmurlu keçəcək. Gündüz bəzi yerlərdə sulu qara keçəcəyi ehtimalı var. Axşam tədricən kəsiləcək. Güclü şimal qərb küləyi gündüz zəifləyəcək. Havanın temperaturu gecə və gündüz 3-7 dərəcə istini göstərəcək. Gəncə şəhərində havanın arabir yağıntılı olacağı, qar yağacağı gözlənilir. Gecə 3, gündüz 7 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz. Gününüz xeyirli, işiniz avanda olsun. Sağ olun, salamat qalın.